Zəngəzurun Xinzirə kəndi istiqamətində bəzi mövqelər Azərbaycanın nəzarətinə keçib. Yeniyavaz.com xəbər verir ki, bu barədə Sputnik məlumat yayıb. Kəndin icma rəhbəri Yervant Malusun sözlərinə görə, fevralın 4-də Ermənistan silahlı qüvvələri bəzi mövqelərdən geri çəkilib. Artıq həmin mövqelərə Azərbaycanlıların nəzarətindədir. Malun sosial şəbəkələrdə kəndin tam Azərbaycana verildiyinə dair iddiaları təkzib edib. Amma kənddəki evlərlə Azərbaycan mövqeləri arasındakı məsafə cəmi bir neçə yüz metrdir. Qeyd edək ki, bundan əvvəl sərhədlərin müəyyənləşdirilməsi nəticəsində Zəngəzurun Şurnuxu kəndindən 12 evin yerləşdiyi ərazi Azərbaycanın nəzarətinə keçib.